Salam değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Leyla Əliyeva bugünləri Mübariz Mənsumovun 6 gəmisini öz adına keçirdib. Bəli, 6 gəmi. Və bugünləri də onu dənizə bıraxıb Lady Leyla adıyla Mübariz Mənsumovun gəmilərini öz adlarına yazdırırlar. Hələ Lady Arzu da var. Birazdan Mr. deməli Əliyev çıxacaq, Mr. Heydər çıxacaq. Çünki bunlar xaindirlər. Bunlar o qədər heç vaxt görməyiblər bu qədər pul. Başa düşürsünüzmü? Azərbaycan xalqını bugünləri yıxıb, talamaq, sökmək, hər vəclə oğurlamaq sərvətləri, onun bunun biznesində gözləri olan bax bu ailədir. Azərbaycan xalqı heç vaxt ağ günə çıxa bilməz. Əliyev rejimi nə qədər hakimiyyətdədir, azərbaycanlılar həmişə ac və səfalət içində yaşayacaqlar. Mübariz Mənsumov kimi insanın, bu insanın gəmilərini zəbt eləmək, öz adlarına keçirtmək, bu bir oğurluqdur. Və baxın, Mübariz Mənsumov kimlərə gəmilərində ad vermişdi. Allah rəhmət eləsin Əbülfəz Elçibəy, Allah rəhmət eləsin Ulu Öndərimiz Məmməd Əmin Rəsulzadə, Mübariz İbrahimov. Bu adları nə edilər? Bu adları sildilər, yazdılar üstlərində ki, Lady Leyla, Lady Arzu, tüpürüm sizin adınıza. Siz fahişədən əmələ gəlmişsiniz. Leyla və Arzu, istər belə Heydər. Siz heç vaxt Azərbaycanlı qanı daşımamışsınız. Siz Azərbaycan xalqını həmişə aşağılamaqda və onları təhqir eləməkdə olmuşsunuz. Ayılın Azərbaycanlılar. Biz sustuqca zalimin zülmü daha çoxalır. Ayılın ki, bu biyvəz bir rejimi tarixin zibilliyinə göndərək və demokratik Azərbaycanı qura bilək Azərbaycanda. Kim nə cinayət eləyibsə, hamısı demokratik respublika biz olandan sonra onun qanunları qarşısında cavab verəcəklər. Paylaşın və bəyənin. Kanala abunə olun ki, doğrulardan xəbəriniz olsun.